Investors Investor şirkəti sizi salamlayır. Cümə axşamı Amerika hükümetinin yeni vergi islahatı ilə bağlı açıqlama verməsindən sonra dolların aparıcı valyutalara nisbətən qiyməti bahalaşmağa başlayıb. Bununla yanaşı Paris'də terror hadisəsi də avro dollar məzənnəsinin ucuzlaşmasına təsir edib. Vergi məzənnə 1.08 sentə kimi bahalaşdıqdan sonra yenidən 1.07 sentə kimi ucuzlaşır və əlavə olaraq 1.0680 sentə kimi də ucuzlaşa bilər. Eyni zamanda bazar günü Fransa'da keçiriləcək ilkin prezident seçkiləri fonunda sorğularda sağçı lider Le Pen'in öndə olması da avro dollar məzənnəsinə təzyiqləri artırır. Əlavə məlumatlar üçün isə investors.az/analiz saytından da istifadə edə bilərsiniz. Investors Investor şirkəti sizə yatırımcı uğurlar arzulayır.